Şəhid Muxtar Qasımlı Əlioğlu 1993-cü ilin 23 fevral Bakı şəhərində anadan olmuşdur. Azərbaycan Dövlət Akademiyasının kickboxing fakültəsi üzrə bakalavr təhsili almışdır. Erkən yaşlarda idmanla marağı olmuşdur. Azərbaycan Dövlət Silahlı Qüvvələrin baş leytenantı olmuşdur. Füzuli uğrunda döyüşmüşdür. Oktyabrın 2-sində 2020-ci ilə Füzuli uğrunda qəhrəmancasına şəhid olmuşdur. Vəliyə Fərid Gülalanoğlu 1993-cü ilin sentyabrın 1-də Beyləqan rayon Əhmədli kəndində anadan olmuşdur. 2011-ci ildə tam orta məktəbi bitirdikdən sonra hərbi xidmətə çağırılmışdır. 2014-cü ildə Hacıqabul rayonunun ən sayılı hərbi hissəsinin daxili qoşunlarının xüsusi təyinatlarına işini davam etdirildi. 2020-ci ildə 27 sentyabrda başlayan 2-ci Qarabağ müharibəsində iştirak etmiş və noyabrın 7-sində qəhrəmancasına Şuşa şəhərində şəhid olmuşdur. Şəhidimiz Vəliyev Fərid vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün İlham Əliyevin sərəncamına əsasən vətən uğrunda və Şuşanın azadlığına görə medalları ilə tərtib edilib. Allah şəhidimizə rəhmət eləsin və ailəsinə səbir versin. Şəhid Tağverdiyev Nicat 1998-ci ildə anadan olmuşdur. O, 2020-ci ildə 44 günün müharibədə sentyabr 27-ci vətənin torpaqları uğrunda şəhid olmuşdur. Şəhmərat Abdurrahmanov 1991-ci il fevral 14-də Hacıqabul şəhərin Şorbaçı kəndində anadan olmuşdur. Su qovuşuna gedən döyüşlərdə iştirak eləmişdir və Ağdərə gedən döyüşlərdə şəhid olmuşdur. İskəndər İskəriyev 16 fevral 1996-cı ildə Hacıqabul rayonunun Meyliman kəndində anadan olmuşdur. O, 2013-cü ildə kənd orta məktəbini bitirmiş, 2014-cü ildə isə həqiqi hərbi xidmətə çağırılmışdır. Şuşa Cəbrayıl, Füzuli uğrunda, Azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Baba yoxlar, biz torpaq olmuşdur.